Şamxal Cəliloğlu adı Gözəlov 1986-cı ildən Xankəndi şəhərində anadan olub. Hələ 2 yaşı olarkən köçkün həyatı yaşayıb. 1988-ci ildə doğma yurt yuvasından didərgin düşərək məcburi köçkün kimi ailəsi ilə birlikdə Ağdam rayonunda məskunlaşmalı olublar. Ancaq erməni hərbiçilərinin növbəti işğalçılıq siyasəti nəticəsində ikinci dəfə Ağdam rayonundan məcburi köçkün düşərək Bərdə rayonunda məskunlaşıblar. İlk orta təhsilini Bərdə rayonunda milli qəhrəman İlgiz Kərimov adına 4 saylı orta məktəbdə alan Şamxal adı Gözəlovun ən böyük arzusu jurnalist olmaqdır. Hələ orta məktəbdə oxuyarkən çalışqanlığı və fəallığı ilə seçilən Şamxal orta təhsilini başa vurduqdan sonra jurnalistika üzrə ali təhsil aldı. Ancaq Azərbaycan tamaşaçısı onu 2006-cı ildən etibarən tanımağa başladı. İlk əmək fəaliyyətinə Trend İnformasiya Agentliyinin Qarabağ bürosunda başlayan Şamxal dayanmadan, yorulmadan çalışaraq tez-tez cəbhə xəttindən oxucularına müxtəlif xəbərlər çatdırdı. Cəmi bir ildən sonra öz fəaliyyətini televiziya jurnalistikasına yönəldən Şamxal adı Gözəlov 2007-ci ildən etibarən Xəzər TV-nin Qarabağ bölgəsində işləməli oldu. Onu Azərbaycan tamaşaçısı cəbhə müxbiri olaraq Şamxal Cəliloğlu kimi tanıdı. Bu imza adı altında cəbhənin Ağdam, Tərtər və Füzuli rayonları istiqamətində mütəmadi xəbər verərək Azərbaycan xəbər tamaşaçısının carçısı oldu. 13 ildən çoxdur ki, səngərdən evlərə xəbər daşıyan Şamxal Cəliloğlu ən təhlükəli nöqtələrdən, düşmənin nəzarəti altında olan ərazilərindən reportaj hazırlayıb auditoriya önünə çıxdı. Cəbhə bölgəsində işləyən Şamxal Cəliloğlu bu bölgənin hər qarşını yaxşı tanıyır. Hazırladığı reportajlarla bərabər birbaşa canlı bağlantılarla ən qaynar nöqtələrdən xəbər verib. 2016-cı ildə baş verən şanlı aprel döyüşlərinin canlı iştirakçısı olan Şamxal Cəliloğlu düşmən ordusunun cəbhədə yaratdığı gərginliyi, ermənilərin atəş açaraq mülki əhaliyə vurduğu ziyanı, dağıntıları öz qələminə almaqla bərabər Azərbaycan ordusunun düşmən tərəfə ötürdüyü sarsıdıcı zərbələri də çəkib göstərməyi bacardı. Uğurlu aprel döyüşlərinin qələbə bayrağı sancıldığı Lələtəpə yüksəkliyindən Azərbaycan tamaşaçısına ilk reportajı da Şamxal Cəliloğlu çatdırdı. Biz hal-hazırda Azərbaycan Silahlı Qüvvələrinin işğaldan azad elədiyi Lələtəpə yüksəkliyindəyik. Gördüyünüz kimi, üç rəngli bayrağımız 23 ildən sonra o yüksəklikdə dalğalanır. Düşmən ordusunun nəzarətindən azad edilən Cocuq Mərcanlıdan tez-tez xəbərlər verən Şamxal bu qəsəbənin hər daşını bir xəbərə çevirdi. 23 ildən sonra aparılan mina təmizləmə əməliyyatları, abadlıq quruculuq işləri onun sevərək hazırladığı reportajlar oldu. Uzun illərin ayrılığından sonra öz doğma kəndinə qayıdan Cocuq Mərcanlı sakinlərin sevincini bölüşən Şamxal inanır ki, Cocuq Mərcanlıya çəkilən yol Xankəndinə qədər uzanacaq.